Yenə xoş gördük sizlər, hörmətli izləyicilər. Yağış biraz səngidi. Tək-tək düşməsinə baxmayaraq kəsmiş saymaq olar. Ancaq yağışdan sonra güneylərdə gözəl bir mənzərə yarandı. Həm quşların cəhcəhi, həm də təbiət ilham verir adama. Heyvanlar doymasa da məcburən yatıblar. Bir qismi yatıb, bir qismi ayaq üstə durub kövşək çalır. Bir də belə fürsət hələ düşməyəcək. Birazdan dəbərləcəklər, ilmana dönəcəklər. Ona görə də biz bir tikə çörək yemək, bir də çay içmək istədik. Süfrəmizi fuada açıb, çayımız da dəmlənib. Yağış kəsib, zondiki artıq ata bilərsən kənar. Tək-tək düşsə bir şey eləməz. Ocağımız olmadığına görə çayımız elə də dəm almayıb. Balaca bir çaynikimiz var. Çayı termos atan da pis olur, qara olur. O lazım idi ki, çayı qoyaq üstünə dəmlənsin. Anda çöl əhvalıdır, heyb yox. Bugün belə ölçərik, gələn dəfə hava yaxşı olsa ocağımızı qalayıb dəmləyərik. Sadə bir çoban süfrəsidir. Əsasən çöldə şorjama yumurta, pendir, çötə, evdə pişirilmiş bisküvi, lavaş, qənd, konfet, bunlardır. Elə zəngin olmasa da süfrəmiz ancaq ötüşdürər bizi. Bu tərəfdə heyvanlar sakitdirlər. Kövşək çalmaları çox çəkməyəcək. 5-10 dəqiqə ayaq üstə yatdığı yerdə kövşək çaldılar, qarınlarından biraz ot yendisə, yenə başlayacaqlar otlama. Artıq qoyun növbəsindən ilk videomuz yüklənib kanalda baxdım, bir neçə də yorum gəlmişdi. İzləyicilərimiz bilir ki, mən qoyuna gedəndə 5-10 videondan kifayətlənmirəm. Nə qədər imkan var telefonun zaryatkası, nə qədər imkan verirsə çəkəcəm. İnternetim imkan verdiyi qədər də paylaşacam. Əlavə videolar axşam Wi-Fi ilə yüklənəcək. Çayım soyunmamış, mən də bir dənə çay içim. Qeyd elədim ki, fürsətdir. Qoyun qalxsa, hərəsi bir tərəfə gedəcək. Xoşun gəlir, amma belə həyatdan. Çorba bulan çətindir. Suevi avra getdiğin deyəsən bəlli olur. Geçen videolarda yazmışlar Rəcəbi Vedik 4. Sən ondan daha orijinalsan. Onun saqqalı yapmazlıqdır. Səndə bir xeyli var. Yəqin ki, bərbərlər işləmir ona görə. Sar saqqalı qırxa bilmirsən. Qırxmağa cilət yoxdur. Elə bəhanə gətir ki, hamı inansın da. Gələcəkdə Fuad fikrin nədir? Təsərrüfat artırmaq, yoxsa hansısa bir başqa dövlətə getmək istəyirsən? Başqa dövlət. Niyə? Nə işəmdir ki bizim bu dövlət? Heç nə, amma daha çox istəyirsən və daha yuxarı yer istəyirsən. İşin əlaqədər daha da irəli getmək istəyirsən? Yuxarı yer. Bakı Ali Neft Məktəbinin 5-ci kurs tələbəsi, kimya mühəndisi Fuad Səfərov bu sözləri deyir. Sən elə deyəndən sonra başqaları nə deyirsən? Hər kəs gəlir Azərbaycanda işləsin, BP, MP şirkətlər dənizdən neft çıxadırlar, sən ancaq xaricə getmək istəyirsən, hə? Mən biraz qeyri-neft sektoruna bağlı getmək istəyirəm. Qeyri-neft sektorunu seçəcəkdinsə, əvvəldən seçərdin. Səhvli oldu. Elə deyərsən, institutdan atarlara sən.
Ne oldu? Dondum. Şəkil var, səs yoxdur. Yaxşı, sən nuş elə. Mən videomu yekunlaşdırım deyirəm, ancaq bir xeyli də çəkirəm. Fuadın fikirlərini də öyrənmək istədi. Təsərrüfata çox bağlı idi uşaq vaxtı. Quzular otarırdı. İndi deyəsən həvəsi qaçıb. Ümid qalıb Ayxana ki, o təsərrüfatı inkişaf eləsin. Kənd təsərrüfatına böyük ehtiyacımız var. Salamat qalın, hörmətli izləyicilər. Çayım soyudu. Fuad çayımı təzələ bir dənəsini içək. Duraq heyvanın dalınca hərəkətə keçək.